Ramin Bey'le maalesef girdiğim yerden dostlar, Ramin Bey yeniden gelsin. Çünkü bizim danışıklarımız bitti. Qoyaq Ramin Bey katılsa, yeniden Ramin Bey'e getirir üstüne. Barış Bey var. Işık buldu. Avurmuyor. Evet. Ramin Bey, eğer burada gören dostlar olsa lütfen bana desin. Fikirim. Heydar Əkbər. Valla deyəsən Ramin Bey ya indi yeniden bura qatıla bilmir ya da ki bilmirəm necə oldu. Heydar Bey buyurun. Dostlar, bu dostumuzdan sonra Ramin Bey yeniden gelecek sanırım. Heydar Əkbərzadə Bey siz buyurun, sonra Ramin Bey qatarıq. Salamlar, saygılar. Salamlar, salam bizden. Necəsən mən, yaxşısan? Teşekkür ederim, sağ olasınız. Siz necəsiniz? Yaşayasınız. Buyurun be. Deyirsən siz bir şey. Buyur be. Valla ben sizin bey sessizi eşidə bilmirəm ben. Sözün əvvəldə sessiz var idi, indi sessiz çok zayıf. Bilmem, əlizi koydum. Ha, indi gəlicəz. Ha, oldu. Nəcik, korona nəcikdi o tərəf sizin tərəfdən? Valla bizdə indi biraz azalıbdır. Öncədən çox idi, indi çox azalıb. Vəli hələdir ki, hələdir, indirik evdəyik. Yani bir yerə çıxmırıq burada. Amma çox azalıbdır. Zahirən fikirim azalıb, əmələn az deyil. Ehtiyata çox. Düzdür. Mən ayrı yerdeyim. Mən başqa ayrı bir ölkədeyim, ona görə bizlərdə biraz azalıbdır. Sizin mən sən Türkiyədəsiz? Yo, mən Avropadayım. Avropada. Hı. Hə. Orada bu bizim bu milli hərəkət üçün nə mənə nə çox önəm daşıyır. Eşidə bilirsiniz? Səhsiz indi bacardı. Siz, mən bayaqdan danışırdım. Siz əgər nə desəz, mən xidmətinizdə varam. Nə qoy, yəni soruz da olsa soru, mən başardığım qədər cavab verməyə çalışaram. Siz nə buyurdunuz, mən yaxşı işlənmədim, bağışlayın. Bu Avropada olan uşaqlardan vardılar, Azərbaycanlarda. Bunlar orada biraz gileylidirlər o tərəfdə olan Azərbaycanlılardan. Bu nə üçündür? Bilirsiniz məsələ nədir? Mən özüm də yani içəridə yaşamıram. Mən də Avropada yaşayıram. Onların o gileyli olmaqları bəzən də biraz məntiqidir. Nədən? Əvvəla baxın bir, Quzey Azərbaycandan bizim aramızda bu aradakı bir məsafə düşüb ki, 100 il boyunca çox fərqli bir kültürlərimiz olmuşdur. Nə qədər eyni dili danışsaq da, yoxun dilimizdə olsa, həqiqətən fərqli yaşam tərzlərimiz var. Və bir də bir ən önəmli bir şey bu var ki, Quzeylilər devlətdilər. Onların iqtidarları, yəni devlət başçıları İranla fərqli bir müamilələri var. Yəni içlərində, Quzey Azərbaycanın içərisində olan xalqın, millətdən bizim kimi düşünənləri var və çox az. Rəsmi bir şəkildə bir təşkilat olsunlar və ya belə deyək,
Aslında devleti seviyedeki böyle bir şeylerin adını tutabilmeliyiz. Böyle bir şeyler olabilmez. Ama şahsi bir insanların arasında çok parmak sayı güneylilerle kuzeylilerin yakınlıkları olabilir. Ve bu bence de gayet normaldi. Çünkü biz çok uzun zamandır ki birbirimizden ayrı bir coğrafyalarda yaşamışız. Onların her ne de olursa olsun 100 ildir ki bizim devletçilik təcrübəmizi elimizden alıblar. Bizim göyletimiz yoktu ki. Hatta bizim ortak belə deyək bak, Kuzey Azerbaycanlılarda onlar deyə bilərlər ki bizim vahid bir bayrağımız var. Bizdə hamımız bir bayrağı üçün birləşəcək bir durumumuz da yox. Ona göre siz soruşursunuz, ha biraz gideridir o tabi. Mən normaldı. Çünkü hələ bizim öz tayımızda, yani Güney Azerbaycan'da çok belə birbirimize o kadar yaxınlığımız, eşik biraz fərqlidir. O kadar birbirimize yaxınlığımız yoktu. Hələ kalsın ki, Kuzeylilerle bizimkiler biraz işler çətindir. Bu məsələ hiç olur. Mən belə başa düşmüşəm. Orada Kuzey Azərbaycanda bu dinçilik səviyyəsi çox yuxarı səviyyədə gedir qabağa. İran'ın özünün hala var axı orada. Var. Bəli, məsələn, baxıdan tarix mütaliə edəndə, məsələn, Məhəmməd Cəlil Məhəmməd Quluzadənin əsərlərinə baxanda bura ən bizim büyüğümüzü göstərdik. Belə özürüm ki, büyüğün biz ki İran'da yaşayırız, Ben. bu gün Azərbaycanda yaşayırız, bizim büyüğümüzü göstərir. Bunlar bəd neçə ildən sonra, məsəl belə deyim ki, 90 ildən sonra, 80 ildən sonra bizim büyüğümüzü axtarırlar olay. Bu səbəblərə görə orada nasionalist hissi niye zayıflığını ben başa düşmüyorum. Fasperest, Rusperest var. Bir Onlar onun nedenleri var. Çünkü birisi ne? Ben bilmem ki siz Azerbaycan'a gidipsiz ya gitmeyipsiz ya ne kadar ilgi. Eğer gitmiş olsa siz bunu yakından hissedersiniz. Bakınız İran'ın indi siz içeridesiniz bilmiyorum yani sizinle bir başa bu sözü danışmağım ne kadar doğrudur. Her Ramin Bey geldi. Biraz İran'ın özünü Ramin Bey burada olun, ben sizi bir dostumuzdan sonra katacağım. Bilirsiniz bey, mesele ne diyeyim? İran her tarafta Suriye'de din adıyla mıya savaş mı? Şiyetli ya. Irak'ta mı ile değer, Lübnan'da ile değer, Yemen'de ile değer. Eğer Kuzey Azerbaycan'a gitmiş olsanız, Nardaran'da İran, bu İran'da evvellerde yadınız olsa komiteyi İmam Khomeini var, İmdad İmam Khomeini var idi. Azerbaycanlıların həqiqəti budur ki, bir dənə milli bir hakimiyyət deyil ki, diktatur bir hakimiyyət var orada. Diktatur hakimiyyətlərdə də millətin vəziyyəti, malisi çox pis olur. İran kimi. İran da bu fürsətdən istifadə edir. Öz milləti acından qırılsa da önəmli deyil. Oradakı şiələrin, onların kimi şiəçilik adıyla mali yardımları çox olur, çox-çox finans edir. Və ona görədir ki, dinçiliyi və hətta Azərbaycançılığa ziddiyyətin çoxaldır, İranlığa doğru yaxınlaşdırmaya çalışır. Ona bir de ki, biz dini yaşamışıq, biz şəriət qanununda yaşayırıq, düzdür. Onlar yaşamayıblar deyə daha çox həristilər. Fikir elə ki, İran ki, bunlara ki, əslində bu uzun bir məsələdir ha, mən istəmirəm bu uzansın. Çok uzun meseledir. Buna göre bu şiyetçilik ne diye, şii, şubi, farsı ne diye, neden İran bu işler görür? Bunlar çok uzun bahsler. Ama ben çok kısa dedim ki, İran şiyetçilik adına çünkü bu istiyor. O tayda da Azerbaycan var, bu tayda da Azerbaycan var. Emin olun ki, hiç vaxt istemez ki orada güclü bir Azerbaycan olsun. Çünkü orada güclü bir Azerbaycan olsa,
İranda təbii ki, siz ki Təbrizdə yaşayırsınızsa, əgər sizin vəziyyət iqtisadi Təbrizdə çox pis olsa, o tərəfdə güclü bir Azərbaycan görsəz, deyirsiniz, mənim orada Azərbaycan olanın vəziyyəti en az məndən xoşdur belədir. Mən də onlar kimi olmaq istəyirəm. Mən də onlardan biri olmaq. İrana sorun çıxar. Ona görə İran öz çıxarı üçün məcburdur o işləri görür. Düzdür, bəli, mən siz buyurdunuz, elə bir az o sözlərinizdən mən belə deyim ki, mən o cür baxmıram. Mən bir cür baxıram ki, bu məsələ bizim bu anti-türk hərəkəti demək olar ki, ən pəhləvi rejimindən başlanıb. Bu özü bir dənə demək olar ki, bir bərnamədir, proqramdır, bu işlənilsin. Və burada bu dinçilik qəziyyəsi iki önəm daşıyır. Benəf və antitürk. Biri budur ki, dinçilik adıyla özü bilmir tərəf. Məsələn, Nardalan. Bilmir. Başa düşmür. Bəli, bu birisi tərəfdə baxsan görürsən, bu hansı tərəfdə durubdur? Həmən erməninin tərəfində durubdur. Yəni, erməninin... Kirim sizinlə eynidir. Mən demirəm, mən büyünərəm ki, biz sizinlə danışırıq. Ha? İranın, keçsəz baxsaz, videoları çıxdı. 100-dən artıq trilik sözdü. Qarabağ Azərbaycan torpağıdır və Ermənistanın işğalı. Hə, mən baxırdım ittifaqa gözüm. Mən hətta bunu sizə deyim. Mən Quzeylilər sərhəd deyirəm, mən sərhəd uşağıyam, yəni sərhəddə yaşamışam. İranın ermənilərə necə yardım etdiyini iki gözlərimdən görmüşəm. Və axşam çağı olduqlarında ki, məntəqəmizin bütün yaşlıların yığırdılar məscidlərin qabağına, Hizbullahlar, bunları vırırdılar, döyürdülər ki, cavanlar harda, bunlar da getmişdilər biz o İskanlı silahlarına, Cəlilabadda, İmişlidə, o bədbəxt onlara yardım adı ilə getmişdilər. Yaşlıları döyürdülər ki, Şurəvliləri niyə bizdə saxlayırsınız? Halbuki, onlarda şiədir, bizdə şiyyik, onlarda türkdir. Çün İranın birinci məsələsi budur ki, orada bir güclü Azərbaycan olmasın. Ona görə ki, bax, Ermənistanın bu saat qazın, nəftin verən də İrandır. Bütün bir çox, hətta Rusiya da bu işə razıdır. Çünki bu iş, bunlar istisad danışaq, çox uzun məsələdir. Çox-çox uzun məsələ. Əslən, bana görə 3-4 saat oturaq, İran nədən Ermənistana yardım edir. Nədən orada bir Azərbaycanın güclü bir Azərbaycan olmamasını istəyir? Burası çox uzun bir məsələdir. Bu elə təbii, mən belə deyim ki, tarixi baxımda tarixi bəhsindən çıxıraq, tariximizdə olan bir qəziyyədir. Baxsan, məsələn, Firdusi kitabından, Şahnamə kitabından, ondan qabaq şu tarixlərimizə. Bu tarixdə bunlar eyni qəzilli antik türkçülükləri bunlar eyni deyirlər. Mən burada belə başa düşəm ki, bu niyə biz başa düşmüyük? Mənə deyil sənin atan mənim atamla düşmənidir, cəngəliyidir. Bunu mən niyə başa düşmüyəm ki, bu mənim atamı deyil? Bilirsiniz niyə? Bu məsələ ki, vardır, rəhmətli Profesör Heyət ya Allah rəhmət eləsin Siddiq bunları ələnən danışanda deyərdi ki, bizim millətimiz heç zat istəməməyi ötürsün, fəqət getsin öz tarixin bilsin. Öz tarixin bilsə, oradan ona hər nəmələ həll olur. Bizi nasionalisti həll olur, hüquqiyyət həll olur, hər nəmənə onda həll olur. Bəli.
belə deyim ki, indən bax tanımayan millət özgələrin qulu olar. Biz çünki onlarımızı tanımırıq, özgələrin quluyuq. Hə, biz əvvəl istəyirik ən önəmli, ən yaxşı, ən güclü, ən insani, ən belə deyim ki, mədəni işimizin əvvəli və axırı tariximizdir. Əgər tariximizi oxuyaq, o tariximizi bilsək, mən bunu həmişə qardaşlara demişəm və yenə də deyəm, buna diqqət edəsək, bizim böyüklərimiz deyiblər, rəhmətli profesor Heyət deyibdir, dünyanın ən böyük türkolojist ya bunyanquzari cərrahi qəlb İranıdır da. Bəl. Ya profesor Siddiq böyük alimlərdən biridir. Ya o birisi zaten. Tariximizi bilsək, sən buyuran kimi, elə güclü bir insanıq. Tariximizi bilməsək, bir gün olladacaqlar, deyəcəklər, məsihiyyət yoxsudur, səlifçi olun. Bir gün deyəcəklər, sünnilik yoxsudur, sünnilik olun. Bir gün deyəcəklər, Rus yoxsudur, bir gün deyəcəklər, Fas yoxsudur. Bir gün deyəcəklər, bu öz yaxşılığımızı özümüzə önəmməyməsək, kimdir mənə önəmmirək? Tamamilə haqlısın. Çox sağ olun, bəy. Başqa, yəni, deyəcəyiniz olsa buyurun, olmasa başqa dostlarımız da qataq olar da sözləriniz. Yoldaşlarımız da olan fikirlərindən də. Çox sağ olun, təşəkkür edirəm katıldığınız için. Var olun, çox sağ olun. Sağ olun. Hələlik. Sağ olun, hələlik, hələlik. Ramin bəy, sizə istək çox vardı. Ramin bəy, buradasınız. Əgər olursa bir istək göndərin. Mən sizi qatıb, çünki siz göndərin. Mən sağ ol. Dostlar, biz de Ramin bəy buradadır. Görək qatıla bilə. Salam, yorum. Sağ olun. Arada bir başka dostlarımız da katıldı. Sən burada aşağıda yazırlar nə oxumağı. Mən deyəcəyəm sənə. Sizə şey etsəm bir yaxşı olar. Dostlarımız hamısı da sənin həm sazı sevirlər, həm özü sevirlər. Səni dinləmək mənim üçün də çox böyük bir zevkdir. Sağ ol, çox məmnun. Mən sizinlə hardan tanış olurum sizinlə? Mən o sizin Qoşaçayda da çox gələrdim, amma bilmirəm harada görüb. Mən çox bir uzun zamandır oradan çıxmışam. Mən indi Urupadayam. Haradasan? Fənlandlıyam mən. Maşallah, Fənland. Hə. Deyil. Oralarda hava nəzirdir. Xoş keçir. Soyuqluqdur da, buralar soyuqdur. Təzə-təzə istəyə yaz gələ. Çox gözəl. Lə bura da özürdən. Səndən bir şey istədilər bu dostlarımızdan. Uzun incə bir yoldayıq. Əgər eləyə bilsən onu bir salsan, qəşəy olar. Mahsun işə. Onu salam. Yaşasın. Sağ ol. Gidiyorum gündüz gece.
Çok sağ ol, hakikaten. Sağ elin kolun var olsun. Çok teşekkür ederim senden. Var olasın. Anlam. Yaşayın. Sağ ol, çok sağ ol aşağı. Var olasın. Elin kolun var olsun kardeş. Çok sağ ol. Çok memnun. Sağ olun. Var olasın. Ben dostlarımızın hizmetindeyim, sizin hizmetinizdeyim. Sağ olasın, var ol. Biz senin eşitdiriksen hakikaten ben çok sevirim ki sen böyle güzel bağlama eşitirim. Buyursan istediğin havanın birisinde çalabilirsin. Çal. Benim gözümüzde. Bayaklarıma faliverlerimizden biri Tabib istemişler. Ben Tabib Türküsünü takdim ediyorum size. Sağ olun, var olun. Çok sağ olun. Selam. Selam ağa Serdar. Şu kemanı getirdim
Saçlarımın yol getirdi. Hayatıma sebep olanı getirdi. Git arabı getir. Saçlarımın yol getirdi. Sağ ol Ramin Bey, çok sağ ol. Hakikaten elin kolun var olsun. Çok sağ olasın, yaşayasın. Çok memnun. Sana saygılar, çok sağ ol, var olasın. Teşekkür ederim, sağ olun. Siz de sağ olun. Memnunum komentilerinizden azizlerim. Çok sağ ol, var ol. Siz de sağ olun. Memnunum. Hop. Aziz kardeşim, çok sevindim ki gördüm sizi. Tanış çok oldum. Sağ olun. Biz sevindik be. Hakikaten elin kolun var olsun. Geldiğin için teşekkür ederim. Gerçekten. Çok memnunum. Çok sağ olun. İnşallah ayrı günlerde saadet olsa hatmen hizmetinizde olacağım. Ve aziz followerlerimizin hizmetinde olacağım. Çok hoş oldum. Eğer izazı verirseniz ben bırakas olayım. İnşallah görüşürüz. Çok sağ ol. Var olasın. Yorulma. Elin kolun var olsun. Görüşürüz yine de. Senden sağ olasın. Kolay afiyet. Çok sağ ol. Sağ ol. Var ol. Dostlar çok çok sağ olun, var olun. En sonunda da Ramin Bey'in eli kolu var olsun. Güzel bağlamasıyla çok sevindim hakikaten. Ramin Bey'in bağlamasını ben severim. Umarım ki de siz de sevmişsiniz. Gene de yani bundan sonra danışıklarımızda live'ımız olduğunda Ramin Bey'den rica ederek gene de gelir.
İzzet bağlamaçılar. Var olasınız dostlar. Yani istemiyorum. Ben çok uzun saatlerde burada istemiyorum. Çok mesela çok da danışa. Hamınıza çok çok teşekkür ederim. Var olasınız. Çok çok sağ olun. Gene de sabah da burada hafta sonu da sabah bu saatte yine canlı yayın koyacağız. Haber yazarız. Önceden sayfamızda yazarız saatini de. Sizinle yine de beraber olur. Çok sağ olun. Eğer sizin diyeceğiniz olsa buyurun istek gönderin. Xidmət istəyirik. Olmasa hamınızın bir rəmində orada da gecdi. Orada da saat gecdi. Burada da çok sağ olasın Mehnaz Bad. Sağ ol. Hamınızın gecəsi xeyrə qalsın. Var olmasınız. Çok sağ olun.